Bəlkə də bu filmin reviewsunu elə yağışın altında çəkmək düzgün olar. Amma texniki cəhətdən bu biraz müşkül məsələdir. Salam dostlar, hamınızı Asbaxşının növbəti buraxılışında xoş gördük. Bugünləri mən sizə İstanbul Kırmızısı filmi haqqında danışacağım. Bu filmdə Dəniz adında bir rejissorun, illərdir İstanbul'u tərk etmiş bir yazarın yenidən İstanbul'a iş üçün dəvət edilməsindən danışılır. İstanbul bir sürtüşdür, hiç kimsəyi geriyə çevirməz. Bu kəlmələr filmdəki obrazlardan birinə aiddir və nədənsə bu kəlmələr mənim yaddaşımda qaldı. Bu filmdə qəribə bir yumor var və sanki filmin müəyyən hissəsində baş qəhrəmanı filmdəki başqa obrazlar bu yumorla ələ salır. Film üçün aktyor seçimi möhtəşəm yerinə yetirilib. Onlar tam səmimi olaraq ağlayırlar, öz fikirlərini ifadə edirlər ya da ki, obrazlarını o qədər möhtəşəm canlandırırlar ki, sadəcə olaraq inanmamağa bir yer qalmır. Türklər öz filmlərində İstanbulu o qədər reklam edirlər ki, düşünürüm ki, biz de içeri şehrimizi en az bu kadar reklam etmeye borçluyuz. Bildiğiniz gibi bu filmde Tuğba Büyüküstün başrollardan birini ifa edir. Bu aktrisanın ön dişlerinin azda düz olmaması hem bana pis hem de ki yaxşı təsir edirdi. Pis ona göre ki, estetik cihazdan yaxşı görünmürdü. Yaxşı ona göre ki, yaxşı ki o dişlerini düzeltmeyib ve tam təbii halıyla filmdə çəkilir. Kimsə deyə bilər ki, bunun filmə nə aidiyyatı var? Sadəcə onu deyə bilərəm ki, bu mənim fikrimi cəlb elədi, ona görə də fikirlərimi ifadə edərdim. Diqqətimi cəlb edən obrazlardan biri də xadimə obrazıdır. Demək olar ki, bu obrazın sahibi hər dəfə danışmağa başlayanda mən və ətrafımda oturan tamaşaçılar qızıqlanırdı. Məncə o insan öz obrazını çox gözəl ifa edib. Mənim şəxsi fikrimə görə bu film hansısa bir festivala çıxarılmalıdır. Çünki möhtəşəm çəkilib. Mən hətta bu filmə biraz gec baxdığım üçün özümü qınayıram. Çünki ən azından filmdə rol alan aktyor heyətinə diqqət edib filmə daha tez baxmalıydım. Şübhəsiz ki, bu film 10 ulduzdan 10-una da tamamilə layiqdir. Dostlar, xatırladım ki, filmlə bağlı səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Tövsiyə edərdim ki, siz də kinoteatra gedib filmi izləyəsiniz və filmlə bağlı fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Videomuzu bəyənib kanala abunə olmağı da unutmayın. Özünüzə yaxşı baxın. Hələlik. Filmi izləməyə gələn tamaşaçılardan sadəcə olaraq filmi sakitcə izləmək mədəniyyətini dilənirəm. Sözün həqiqi mənasında dilənirəm. Çünki o formada gözəl çəkilmiş filmə çox nalayiq bir rəylər verirlər film ərzində və sakitcə oturub filmi izləmək əvəzinə insanlar çox qəribə formada sükutu pozurdular. Hələ mən kinoteatrı tərk edib gedəndən sonra orada saxladıqları zibilləri dinləyirəm. Ümumiyyətlə, bu şəxsən məni çox narahat edən məsələdir. Kimsə deyə bilər ki, oranı təmizləmək üçün xadimə və xadimlər var. Amma gəlin razılaşaq ki, hər kəs öz mədəniyyətini göstərir.